Bu günahsız insanların qisasını ordumuz döyüş meydanında alır. Düşmən tapdağındakı torpaqlarımızı addım-addım işğaldan azad etməklə. Bəli, biz artıq öz torpaqlarımıza qayıdacağımız günü gözləyirik. Həmin gün çox yaxındır. Çünki Qubadlıda da, Zəngilanda da artıq bayrağımız dalğalanır. Bayrağımızın vətən torpağında ucaldılması ilə şəhidlərimizin də ruhu şad oldu. Kəndləri düşmən tapdağından azad olunan sakinləri eşidək. 27 ildir intiqam hissiyle yanan ürəyimə sanki su səpildi. Çünki canımdan çox sevdiyim həyat yoldaşımın qisası alındı. Qubadlının ilk milli qəhrəmanlarından olan Ələkbər Əliyevin xanımı qələbə sevincini bölüşür. Fərəhsinə, sevincinə Qubadlımıza gedirik. Ələkbərin doğulduğu yerə gedirik, öz vətənlə gedirik. Amma onsuz geçsək də elə hissəyirik ki, o bizim yanımıza gedir, bizə yol göstərir. Direktörüm deyirəm ki, Ələkbər, ruhun şad olsun. Reyhan Əliyeva deyir ki, artıq şəhid həyat yoldaşının şəklinə ürəklə baxır. Çünki doğulduğu Qubadlıda uğruna canından keçdiyi üçrəngli bayrağımız dalğalanır. Ali Başkomandan Prezidentimiz İlham Əliyev cənabları dedi ki, Qubadda alınır, biz hamımız ailəcən, qohumlarcan, hamımız sevinə-sevinə bayraq götürdük, dedi ki, gözün adı. Gözünün torpaqları alıb rahat uya bilərsən. Ay mənim şəhidim. Xəyal Qubadlıdan 11 yaşında ayaq yalın çıxıb. Deyir, atamın əlindən tutub çıxdığım o yurda indi atamsız qayıdıram. Amma kədərlənmir, çünki qüdrətli Azərbaycan ordusu düşməndən şəhid atasının qisasını alıb. 28 ildən sonra indi həmin cığırları gəzsəm də, yəni atamın əlində tutub gəzə bilməyəcəyik, atamın böyründə gəzə bilməyəcəyik. Biz göz yaşlarını ağlaya çıxmışdı, indi sevmişdi göz yaşlarını, inşallah qayıdacaq Qubadlımıza. Şəhidin qızı Xəyalə də atasının intiqamı alındığı üçün çox xoşbəxtdir. İndi bir arzusu var, Qubadlıya ayaq yalın gedib, atababa ocağının işığını yandırmaq. Atamsız gedirik bu dəfə, indi biz atamızın ocağını orada daim yandıracaq, hər zaman ocağın başında olacaq. Qüruruyuq ki, yəni torpağımızı aldıq. Yəni atamız, mən 100% əminəm ki, atamız bizlə, yəni əsgərlərimizlə fəxr eləyir ki, onun qanını yerdə qoymadıq. Atasının qucağında, nə bilim, gələn uşaqlar bugün tankla, topla, tüfənglə, silahla hücum eləyir. Həmin o işğalçıları qovur. Qubadlıya gedəndə birinci mən deyirdim ki, 3 gün uzanacağım o torpağın üstünə. Bak o torpağı qucaqlayacağım, heç nə istəmirəm. Mən deyirdim, məndə o bütün o ağrılar, acılar, o sinir ağrılar hamısı məndən çıxacaq. Zəngilanın Zərnəli kəndinin sakini Rəsiyyə Şəhməmmədovanın da sevincinin həddi dudu yoxdur. Çünki onun da kəndi bugün işğaldan azad edilən kəndlərimiz sırasındadır. O qədər sevindim. Bu zəng üstündən gəlir bizə. Dedim, bircə şeyə sevindim ki, məcburi köçkün döyülürük. Mən birdən ona sevindim ki, yəni bu üstümüzdən götürüldü. Biz birinci ora gedəndə gedəcəyik, qəbirlərin ziyarət eləyəcəyik. Ki, erməni tapdağından qutardılar bunu. Əsgərlərimiz girib ora. Mən zəng elədi böyük qardaşıma, ora hara idi Zəngilan, hara seyid ki, o bayraq taxıldı ora. Dedin, narahat olma, gedin özümünə səhədə aparacaqlar. Müzəffər ordumuz sayəsində işğaldan azad edilən Qubadlının və Zəngilanın sakinləri indi yurdlarına ayaq basacaqları anı səbirsizliklə gözləyirlər. Zümrüt Tahirqızı, Rahil Bəhluzadə, ATV Xəbər.